Bismillah. Yaradıcılıq gücü en yüksek olan 4 doğum tarixi. Yaradıcılıq müxtəlif formalarda özünü göstərə bilər və numeroloq və astroloqların fikrincə bəzi doğum tarixləri innovasiya ilə bağlı xüsusi enerji daşıyır. Bu tarixlərə ayın 3-ü, 5-i, 18-i və 23-ü daxildir. Hər biri yaradıcı və orijinal qabiliyyətləri üzə çıxaran unikal xüsusiyyətlərə malikdir. Niyə bəzi tarixlər yaradıcı düşüncəyə təsir edir? Doğum enerjisi özünü ifadə, təxəyyül və innovasiya qabiliyyətini gücləndirə bilər. Bu tarixlər xüsusi istedadların üzə çıxması üçün təbii portal kimi qiymətləndirilir. Günlərdə doğulanlar insanların həssaslıqlarını və bacarıqlarını yaradıcılığı təşviq edən sahələrə yönəltməyə meyilli olurlar. Yaradıcılıq ağıl və ruhu birləşdirən təbii axındır və nasal fərqlərdə bəzən mövqelər bu enerjini gücləndirə bilər. Deyə astrolog və psixolog Steven bildirir. Ayın 3-ü ünsiyyəti və yaradıcı özünü ifadəni stimullaşdırır. Ayın 3-ündə doğulanlar ünsiyyət olmaq və ideyaları, sənətə və əlaqələrə çevirmək qabiliyyətinə başqalarını ilhamlandırmaq və motivasiya etmək bacarığı, yazı, musiqi və natiqlik istedadı, emosiyaları yaradıcı ifadəyə çevirmək qabiliyyəti. Bu tarix hekayələr, ideyalar və orijinal baxışlar paylaşaraq fərqlənən insanlara üstünlük verir. Ayın 5-i macəra ruhunu və davamlı yeniliyi ortaya çıxarır. Ayın 5-də doğulanlar azadlıq və yenilik axtarır. Yaradıcılıq vasitəsilə təcrübəni öyrənməyə çevirirlər. Müxtəlif sahələrdə çeviklik, praktik və cəsarətli həllərdə innovasiya, mədəniyyətləri, ideyaları və həyat tərzlərini öyrənməyə maraq. Bu tarixin yaratdığı yaradıcı narahatlıq mövcud qaydalara meydan oxuyan unikal yollar formalaşdırır. Ayın 18-i yaradıcılıq vasitəsilə sosial təsiri gücləndirir. Ayın 18-də doğulanlar praktik baxışı mərhəmətlə birləşdirərək yaradıcılığı kollektiv məqsədlərə yönləndirir. Mədəni dəyişikliklərə ilham vermək qabiliyyəti, sosial və humanitar məsələlərə həssaslıq, incəsənəti transformasiya vasitəsi kimi istifadə etmək bacarığı. Bugün böyük düşünən və cəmiyyəti dəyişdirmək istəyən insanlarla əlaqələndirilir. Məqsədyönlü ideallara yönləndirilən yaradıcılıq güclü sosial dəyişiklik alətinə çevrilir, deyə tanınmış astrolog Howard Sasportas vurğulayıb. Ayın 23-ü yaradıcılıq enerjisindən necə istifadə etməyi göstərir. Ayın 23-də doğulanlar açıq düşüncəyə və güclü maraq hissinə malikdir. Bu da həyatın müxtəlif sahələrində innovasiyaya səbəb olur. Yeni təcrübə və bilik axtarışı, problemlərə orijinal həll yolları tapmaq bacarığı, fərqli sahələrdən ideyaları birləşdirmək istedadı. Bu insanlar çevik və eksperimental mühitlərdə daha uğurlu olurlar.